Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərdə 92, 91, 170 marşrutlarından 70-80 metr məsafədə 4 otaqlı geniş bir evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah'ı olmayanlara ev qismət eləsin, buyurun, baxın. Sona qədər izləməyi unutmayın ki, reklamın sonunda sizə əlavə evlər təqdim olunacaq. Ev haqqında dəqiq məlumatları verəcəyik. Abunə olmağı unutmayın. Abunə olan zaman zınqırov şəbəkəsini aktiv edin. Yeni satışa çıxan evlərdən xəbərdar olun. Hörmətli izləyicilər. Bax, bu evin xarici görünüşüdür. Həyəti təxmini hardasa 1.2-1.3 sot olar. Çox geniş bir həyəti var. Bura giriş darvazasıdır. Hörmətli izləyicilər. Bax, solunda da əlavə 2 dənə 3 otaqlı, bir də 4 otaqlı evlər var. Onlar da satılır. Yəni kimsə 2 qardaş ailəsin almaq mümkündür. Yan-yana evlərdir. Qeyd edirəm, yəni dəqiq biləsiniz. Bu 4 otaqlıdır, ortadakı 3 otaqlıdır, bir də qırağda 4 otaqlı yenə var. İndi ətraflı bütün üçünü də çəkib sizə təqdim edəcəm. Bir gündə yox, gündə birin təqdim edəcəm hər evlərə. Bax, burada həyətiyyənin sahəsini çəkdim. Ev fundamenti tökülüb, qoşadaşdan inşa edilib. Keyfiyyətli evdir, nəmişli olmayan ərazidir. Yəni, altı qurudur, bax, rigerlərdə tam atılıb, diqqətlə baxın. Ev çox keyfiyyətli evdir. 40 santıdan bir atmalar atılıb, 5-20-dən atılıb. Yəni, zirzəbisində də rahat girmək mümkündür. İndi çıxan evin sizinlə tanış olağın, həyəti ilə tam tanış olduq. Həyəti də genişdir, çəkirəm diqqətlə baxın. Həyəti bir də qırağdan ətraflı çəkirəm. İndi keçən evin sizinlə tanış olağın, evin içi tam təmiri vəziyyətdədir. Evin çölüzün yəni rəngində ev yəsi özü qurub verəcək. Bura evin içinin dəhliz səsidir. Dəhlizin eyni haradasa təxmini 1.70-1.60 olar. Tavan hissələrini çəkirəm. Yuxarı patarok, yuxarı dama çıxmasın yer qoyulub hazır. Çonuponu döşənib, bax diqqətlə görsənir. Çəkirəm diqqətlə baxın. Buradan girən kimi bir sağda mətbəxtdir. Mətbəx 3.20-nin təxmini 4 metrəyə olar, normal. Yəni, mətbəxi normaldır. Diqqətlə çəkirəm, baxın. Burada sağ tərəfdə bir uşaq otağıdır. Burada 3-3-3-50-yə bir uşaq otağıdır. Yəni, pəncərələr işıqlıdır, yola baxır. Burada sol tərəfdə bir zalda 4-6-ya. Diqqətlə çəkirəm, baxın. Ev tam hazır vəziyyətdədir, giryaşa vəziyyətindədir. Buradan sağ tərəfdə də yenə bir yataq otağıdır. Bu da təxmini 3.50-nin, 3.20-nin 4-4.50-yə olar. Geniş bir normal yataq otağıdır, taxt, şifonier rahat yerləşmək üçün nəzərdə tutulub. Burada yenə bir yataq otağıdır. Burada təxmini 4-ə bir yataq otağıdır. Dərzin sonunda da burada geniş bir sanüzeldir. Yəni hamamdan sanitar qovşağı bir yerdədir. Tam hazır vəziyyətdədir. Ev yəsi tərəfindən aksesuarlar quraşdırılıb eləcək, kombi sistemlər də çəkilib eləcək. Yəni danışıqlardan asılıdır. Ola bilsin özünüz də alıb quraşdıra bilərsiniz. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin.